Mini futbol üzere Avropa çempionu olan Azərbaycan millisi turnirin keçirildiği Slovakiyanın Košice şəhərindən vətənə qayıdıb. Heydər Əliyev Beynəlxalq Havalimanında komandamızın üzvlərini idman ictimaiyyətinin nümayəndələri azərkeşlər böyük coşku ilə qarşılayıblar. Xatırladaq ki, millimiz Avropa çempionatının finalında yarışın 6 qat qalibi olan Rumıniya yığmasına qalib gələrək fəxri mükafatı qazanıb. Bununla da Azərbaycan millisi tarixində ilk dəfə qitə çempionu olub. Futbolçular qələbə təəssüratlarını bölüşüblər. Bundan gözəl bir şey ola bilməz. Yəni sizlərin sayəsində biz sizin dualarınız sayəsində biz çempion olduq. Qrupdan çıxandan sonra artıq məlum oldu ki biz Rumunlarla bir də sonda finalda qarşılaşacağıq. Və ona görə də Elmeşat müəllim bütün oyunları stadiondan həm də biz oteldə izləyirdik və onları analiz edirdik ki finala çıxsaq necə oynayacaq və bunun analizin nəticəsində də biz onlara qalib gəldik. Finaldakı rəqib 7 qat Avropa çempionuydu da. Bilirdik, oyunun məsuliyyətini hiss edirdik. Allaha şükür ki, qələbə qazandıq. Sağ olsunlar. Uşaqlar çox əziyyət çəkdilər oyunda. Hamını təbrik edirəm. Hər bir futbolçunun arzusudur ki, final oyunda gol vursun və o gol qələbə qolu olsun. Hər bir futbolçunun arzusudur. Rumuniya kimi komandaya gol vurmaq, 6 qat Avropa çempionu bildiyiniz kimi. Ona görə də hər bir deyirəm futbolçunun o böyük bir hissdir o. Amma yenə də deyirəm, Azərbaycan xalqı sağ olsun, şükür Allahın böyüklüyünə, onların dəstəyi ilə, Azərbaycanın bütün xalqının dəstəyi ilə bizə dayanmadan SMS-lər yazırlar, dayanmadan bizə dəstək olurlar. Sağ olun, var olun. Azərbaycanlı uşaqlardan ibarət milli komanda, milli ruh yəni komandasını yaratdıq və gördüyünüz kimi qitənin ən yaxşısı seçildi və 6 qat Avropa çempionunu məğlub etdi. Yəni, bundan gözəl sevincisi ola bilməz.